Hamınıza salamlayıram. Bildiyimiz kimi bugün bayram günüdür. Artıq 12-ci rəsmi olaraq bayram kimi qeyd edilir. Bayramınız mübarək olsun. Sizə bu bilik yarışmasında uğurlar arzulayıram. Tələsmədən suallara cavab verin. Və istərdim Təbrizə müəllimə də öz arzularını verilsin sizə. Cəbə Məktəbinin direktorudur. Səhmət olunca alqışlayam əlməni. Hörmətli Kaspi Təhsil Mərkəzinin əməkdaşları, mən ilk növbədə sizi təbrik edirəm ki, ölkədə çox böyük nüfuz qazanıbsınız və bizim intellektlərin üzə çıxmasında çox mühüm rol oynayırsınız. Bugün eyni zamanda bayraq günüdür. Bayraq çox zaman soruşurlar ki, vətən haradan başlayır? Vətən bayrağın kölgəsindən başlayır. Məhz o bayraq varsa, həmin bayrağı sığınır, biz vətən oluruz və vətən olmuşuq. Mən sizin hamınızı bu günkü bayraq günü münasibətilə səmimi qəlbdə təbrik edirəm və sizə zeyin açıqlığı arzulayıram ki, bu bayraq gününü görün, bu bayrağı nə qədər çox istəyirik və necə qalib gəlirik. Bugün vətənin bir parçası buradadır, intellektin bir parçası buradadır. Və siz bugün Astaranı təmsil edirsinizsə, sabah Azərbaycanımızı dişəkləməsi üçün çox gözəl mövqe qazanacaqsınız, çox gözəl mövqe tutacaqsınız və bugün Astaranın düşünən beyni buradadır. Mən sizin hər gününüzə uğurlar arzulayıram və arzu edirəm ki, qalib gəlməsəniz də artıq siz burada qalibsiniz və hər zaman qalib olacaqsınız. Sağ olun.